Salam dəyərli müəllimlər, hər vaxtınız xeyirli olsun. Necəsiz? Bu videoda sizə sertifikatlaşma imtahanından uğurla keçən müəllimlər üçün müsahibəyə necə hazırlaşmaq lazımdır və müsahibədə daha çox hansı suallar qarşımıza çıxa bilər suallarına bir yerdə aydınlatma gətirməyə çalışacağıq. Təbii ki, videomuzdan həm də bir müddət sonra müəllimlərin işə qəbulu üzrə imtahandan uğurla keçən müəllim namizədlərimiz də istifadə edə biləcək. Bu videomuzun birinci hissəsidir. Əgər davamlı olmasını istəyirsinizsə və əməyə hörmət olaraq kanala abunə olmağı, videoları bəyənib paylaşmağı unutmayın. Keçək izahımıza. İlk olaraq həm müəllimlərin işə qəbulu, həm də sertifikatlaşma mərhələsindən uğurla keçən müəllim namizədlərdən özünü təqdim etmə istəniləcək. Özünü təqdim etmə hissəyə biz necə giriş etməliyik və necə edək ki, özümüzü təqdim etmə hissəmiz daha emosional və daha gözə çarpan və ürəyə yatımlı olsun. Təbii ki, ilk olaraq məsləhət görüləndir ki, burada daha çox pedaqoji fəaliyyətinizdən bəhs edəsiniz. Mən nümunə kimi sizlərə təqdim etməyə çalışacağam. Siz də öz fəaliyyətiniz haqqında, özünü təqdim etməniz haqqında öz-özünüzə cavablandırma edə bilərsiniz. İlk olaraq bu şəkildə başlaya bilərik ki, mən Mətanət Nəbiyeva 2013-2017-ci illərdə Azərbaycan Dövlət Pedaqoji Universitetinin tarix müəllimliyi üzrə təhsil almışam və 2017-ci ildə həmin ixtisası bitirdikdən sonra müəllimlərin işə qəbulu imtahanında iştirak edərək, məsələn, topladığınız balı da qeyd edə bilərsiniz və yaxud da ki, qeyd edə bilərsiniz ki, yüksək nəticə toplayaraq vakansiya seçim mərhələsində iştirak etmişəm və uğurlu nəticə göstərərək hansı məktəbdə işlə təmin olunduğunuzu qeyd edə bilərsiniz. Və hal-hazırda götürürük 2025-ci ildə hansı fəndən sertifikatlaşmada iştirak etmişsiniz və neçə bal toplamısınızsa qeyd edə bilərsiniz. Eyni zamanda təhsillə bağlı hər hansı bir araşdırmanız, elmi yeniliyiniz və yaxud da ki, müəllifliyiniz varsa, bunları da qeyd etmək daha yaxşı olar. Yəni, diqqətinizə çatdırım ki, özünü cəlb etmə və yaxud da ki, özünü təqdim etmə deyək, daha doğru olsun. Nə qədər yaxşı keçsə, bu belə deyim də sizin üçün bir plusdur. Ona görə özünü təqdim etməni kifayət qədər emosional və eyni zamanda cəlb edici dizaynda etməyinizi məsləhət görürəm. İkinci sualımız, şagirdlərdə rəyi necə verərsiniz? Sizə belə bir sual ünvanlana bilər ki, məsələn, siz şagirdə rəyi necə verirsiniz? Necə rəy olmalı ki, o rəyimiz effektiv hesab olunsun? Təbii ki, burada bir nümunə ilə və yaxud da ki, bir şagirdinizin adını çəkərək rəy verməyə çalışırsınız. Rəyimiz daha çox pozitiv başlıqla və yaxud da ki, plus müsbət başlıqla başlasa daha effektiv olar. Məsələn, deyirəm ki, xoşuma gəlir ki, götürək hər hansı bir şagirdi, götürək Ayxanı. Ayxan, xoşuma gəlir ki, sən tapşırıqları yazan zaman vaxt bölgüsünü düzgün yerinə yetirdin və sözlərdə kifayət qədər yazılışında, həm deyilişindəki məqamlara diqqət yetirdin. Bunun müsbət hissəsini qeyd edirik. Daha sonra çatışmayan hissəsinə keçirik. Məsələn, deyə bilərik ki, amma ki, sözlərin düzgün yazılışında bəzi problemlərim var. Həmin problemləri də orfoqrafiya lüğətindən istifadə edərək aradan qaldıra bilərsən. Mən inanıram ki, sən onu bacaracaqsan. Yəni, bu tipdə verilən rəylər daha düzgün hesab oluna bilər. Daha doğrusu hesab oluna bilir. Sonra ola bilər ki, sizə belə bir sual da verərlər ki, şagirdiniz tapşırığı işləyib, amma yəni tapşırıqda çoxlu səhvlər var. Bu zaman necə rəy verə bilərsiniz? Təbii ki, bu zaman istifadə edə bilərik biz motivə edici əks əlaqədən. Ola bilər ki, şagirdin məsələn təlim nailiyyəti və yaxud da ki, yerinə yetirdiyi tapşırıqda müəyyən səhvlər var. Bu zaman biz onun çəkdiyi əziyyəti, sərf etdiyi zamanı, yəni bunları dəyərləndirə bilərik. Düzdürmü? Yəni şagirdin təlim nəticələri aşağıdır və yaxud da ki, ürək açan deyil. Təbii ki, onu həvəsdən salmaq olmaz. Düzgündürmü? Bəli. Sonra keçid edirik növbəti sualımız. Növbəti sualımız əks əlaqə təbii ki, rəy verməkdir. Əks əlaqənin hansı növləri var? Korrekt edici. Ola bilər indi sözlərdə səhvlərə yol verə bilək. Siz onu özünüz korreksiya edəcəksiniz. Sonra konstruktiv.
motive edici və daha çox istifadə olunan təsviri əks əlaqə. Korrekt edici şagirdin tapşırığı yazan zaman və yaxud da ki, hər hansı bir fəaliyyəti icra edən zaman etdiyi səhvə anında düzəliş verməkdir. Anında düzəliş. Sonra, konstruktiv əks əlaqə nədir? Konstruktiv əks əlaqədə şagirdin müsbəti, çatışmazlığı, eyni zamanda çatışmazlığı aradan qaldırmaq üçün bir yol da göstərəm ki, məsələn, sən hansı yoldan istifadə edərək fəaliyyətində düzəliş edə bilərsən. Motive edici, bundan öncə qeyd etdiyim kimi, şagirdin, məsələn, təlim nəticələri yüksək deyilsə, tapşırıq işləməsi bir o qədər ürək açan deyilsə, o zaman istifadə edə biləcəyimiz bir motive edici rəydir. Təsviri əks əlaqədə şagirdin müsbət, mənfi tərəfləri detallı şəkildə qeyd olunur. Amma indi sual verə bilərsiniz, konstruktiv əks əlaqədən bunun fərqi nədir? Məsələn, təsviri əks əlaqədə şagirdin çatışmayan tərəfini aradan qaldırmaq üçün heç bir yol göstərilmir. Amma o yolu biz konstruktivdə neynirik? Göstəririk. İndi mən yazıların bir balaca tarix müəllimləri mixi yazılara oxşada bilərlər. Amma məncə yəni oxumaq olur. Bilirəm, səliqəsiz yazıram. Amma yola verəcəksiniz müəllimlər məcbur olaraq. Sonra növbəti sualımız istifadə etdiyiniz təlim üsulları. Burada yəni müəllimlər sizdən soruşula bilər istifadə etdiyiniz təlim üsulları. Məsələn, qeyd edirik. Məsələn də ziqzaq, beyin həmləsi. Bu video, buna oxşar videolar mən sizlə 2023-cü ildə çəkmişdim, tanış olmuşduq. Ancaq bəzi yeniliklər, hətta cavablarda bəzi yeniliklər etmək istədiyimə görə bu videonu yenidən sizə təqdim edirəm. Həmləsi, məsələn, nə bilim, proqnozlaşdırma, Venn diaqramı və s. Amma nəyə diqqət yetirəcəm? Ziqzaqın necə, çünki soruşa bilərlər, ziqzaqı necə həyata keçirirsiniz? Beyin həmləsini necə həyata keçirirsiniz? Proqnozlaşdırma, Venn diaqramı necə həyata keçirirsiniz? Yəni, öncədən hansı cavabı verəcəksiniz? Məsələn, Venn diaqramı, ziqzaq. Onun haqqında kifayət qədər məlumatlı olmağa çalışın. Əgər təlim üsulları ilə bağlı hər hansı bir probleminiz varsa, kanalımızda üsulların video izahı var. Oradan bəhrələnə bilərsiniz. Növbəti keçid edirəm. Şagird sizi əsəbləşdirəndə necə davranırsınız? Təbii ki, müəllimiksə mütləq ki, pedaqoji fəaliyyətimizdə hər il şagird tərəfindən məsələn əsəbləşdirilmə və yaxud da ki, davranışın pozulması, qaydaların pozulması, bu halla biz neynirik? Qarşılaşırıq. Bu zaman qeyd edirik ki, məsələn, mən təmkinliyimi qoruyuram, özümü ələ alıram. Eyni zamanda belə, yəni bu tipdə hallar üçün öncədən hazırlanmış dərsin əvvəlində şagirdlərlə bir yerdə öncədən hazırlanmış müəyyən qaydamız, prosedurumuz olur. Yəni müəllim necə müəllim olmalıdır? Proaktiv müəllim olmalıdır. Proaktiv müəllim planlı müəllim deməkdir. Əgər şagird əsəbləşdirəndə bizi yerdən lazımsız olaraq qışqırırıq, bağırırıq, şagirdə əgər cəza verməyə çalışırıqsa, o zaman həmin müəllimimiz necə müəllim olacaq? Reaktiv müəllim olacaq. Reaktiv müəllim baş verən hadisə ilə bağlı və yaxud da ki, proseslə bağlı öncədən hazırlığı, planı olmayan müəllimə deyilir. Ümumiyyətlə, bu tipli suallarda qeyd edirik ki, yəni bu hər kəsin başına gələ biləcək bir situasiyadır və belə situasiyalarda təmkinimi, özümü ələ almağa, özümü idarə etməyə çalışıram. Və özümə belə deyirəm də, aşılayıram ki, o bir şagirddir, mütləq ki, nəyisə başa düşməlidir. Eyni zamanda həmin prosesdən sonra şagirdlə təklikdə danışa bilərik. Niyə əsəbləşdirdiyinin səbəbini və yaxud da ki, bu reaksiyanın niyə belə olduğunu səbəbini neyə bilərik? Araşdıra bilərik. Növbəti, inklüzivlik nədir? Müəllimlər, inklüzivlik ümumiyyətlə təlimdə, təhsildə bərabərlik deməkdir. Biz məsələn 2 il əvvəl inklüzivliyi sadəcə sağlamlıq imkanı məhdud olan şagirdlərin təhsil almasını, bərabərliyini təmin etmək kimi götürürdüksə, hal-hazırda irqindən, etnik mənsubiyyətindən, dinindən,
əqidəsindən, mənşəyindən, milliyyətindən və eyni zamanda sağlamlıq imkanlarından, intellektual xüsusiyyətlərindən asılı olmayaraq təhsilin hər kəs üçün əlçatımlılığını təmin etməkdir. Məsələn, tutalım ki, bizim sinifdə müxtəlif dinə mənsub olan, müxtəlif irqə məxsus olan və yaxud da ki, nə bilim, müxtəlif millətlərdən gəlmiş şagirdlər ola bilər. Hər kəs üçün təhsilin əlçatımlı olmasını təmin etmək lazımdır. Bu həm tapşırıqda, həm sinif mühitində, eyni zamanda sağlamlıq imkanında məhdudluq olan şagirdlərin də nəzərə alınmasıdır. Gender bərabərliyindən də söhbət gedə bilər. Məsələn, şagirdlər arasında sən qızsan, ixtisas seçəndə yaxşı olar ki, məsələn, müəllimlik, ancaq həkimlik seçirsən, bu daha yaxşıdır. Bu yanaşmalar nəyin pozulmasıdır? Elə birbaşa inklüzivliyin pozulmasıdır. Şagirdə bir seçim haqqı tanımaq lazımdır. Şagirdə bir şərait tanımaq lazımdır ki, o öz potensialına uyğun. Təbii ki, yönəltmək, fasilitasiyadan istifadə etmək olar. Sadəcə şagirdin potensialı, şagirdin istəyi nə olmalıdır? Mütləq nəzərə alınmalıdır. Sonra, deməli, keçid edirəm 7-ci suala. Həmkarlarınızla münasibətiniz, təbii ki, burada öz münasibətinizi, pozitiv münasibətinizi qeyd etmək olar və eyni zamanda kollektivdə necə davrandığınız, necə işlədiyiniz haqqında burada bəhs edə bilərsiniz. Həmçinin müəllim, şagird, daha doğrusu müəllim, kollektiv, həmkarlarla münasibətdən nümunələr göstərə bilərsiniz. Sonra, müsahibə mərhələsi nə üçün vacibdir? Təbii ki, burada belə bir yanaşma edərsiniz ki, yəni biz burada münsiflərlə, dəyərli həmkarlarla oturmuşuq və eyni zamanda bizim pedaqoji fəaliyyətimizdə çatışmayan məqamları görürük. Bunları növbəti dəfələrdə, növbəti tədris ilindən aradan qaldırmağa çalışacaq. Yəni öz fəaliyyətimizdə çatışmazlıqları, yəni sanki bir rəy kimi görə bilərsiniz. Çatışmazlıqları aradan qaldırmaq üçün bir istiqamət kimi görə bilərsiniz. İndi bəzi müəllimlər deyəcək ki, hə, şablon cavablar oldu, mən elə o şəkildə cavab vermək istəmirəm. Əgər müsahibədən uğurlu şəkildə keçmək istəyirsinizsə, təbii ki, müəyyən kriteriyalara, müəyyən qaydalara, qanunlara nə etməlisiniz? Əməl etməlisiniz. Sonra 9. Şagirdlərlə işləyəndə hansı çətinlik olur sizin üçün? Bu zaman bəzən qeyd edə bilərik ki, bilirik ki, müxtəlif ailələrdən, müxtəlif mühitdə böyümüş şagirdlər gəlir tədris mühitində və eyni sinifdə olur. Bəzən adaptasiya problemləri olur. Bu kimi biz problemlərlə qarşılaşa bilərik. Cəlb olunma problemlərini də qeyd edə bilərik bura. Onları da, yəni, həm öz üzərimizdə, həm şagirdlər üzərində bir yerdə işləyərək həmin problemləri aradan qaldırmağa çalışırıq. Ümumiyyətlə, problem həm müəllimdə, həm şagirddə, yəni istənilən bir sahədə problem var və həmin problemlə inkişafla bir yerdə dəstək nəticəsində nə etmək olar? Aradan qaldırmaq olar. Və şagirdlərlə bu iş mühitində, sinif mühitində yaranan çətinliyi necə aradan qaldırmaq olar? Fərdi söhbət, üçbucaq, yəni müəllim, şagird, valideyn üçbucağı nəticəsində, yəni ən çox da şagirdlərlə fərdi söhbət. Ehtiyac olanda təbii ki, məktəb rəhbərliyinə, psixoloqa da müraciət etmək olar. Deyə bilər sizə sinifinizdə daha çox hansı intellektə sahib şagirdlər var? Bu zamanda sizin köməyinizə Harvard, Gardner nəzəriyyəsi gələ bilər. Məsələn, naturalist daha çox təbiətdə öyrənməyi sevir, verbal lingvistik daha çox ədəbiyyat, yazı ilə, mətnlərlə bağlı olan intellekt tipimizdir. Yəni bu cür öyrənən, məntiqi riyazi, məsələn, vizual, yəni məkan vizualdan söhbət gedir. Bunu artıq siz də müəllim olaraq müşahidə edirsiniz. Bu şagirdlərin intellekt tipləri bəs necə müəyyən olunur desək, təbii ki, onların asudə vaxtını təhlil edə bilərik. Şagirdlə söhbət edə bilərik ki, daha çox nəyi sevirsən, daha çox həvəsin nəyədir? Daha sonra valideynlə söhbət tuta bilmədiksə, digər fənn müəllimləri ilə söhbət edə bilərik ki, şagirdlərin biz intellekt tiplərini müəyyənləşdirək. Əgər mövzu ilə bağlı məlumatınız yoxdursa, yenə də kanalımıza müraciət edərək Gardner nəzəriyyəsi haqqında məlumat əldə edə bilərsiniz. Sinifdə ən çox tətbiqinə üstünlük verdiyiniz nəzəriyyə, məsələn, deyə bilərik ki,
Vygotsky'nin sosial inkişaf nəzəriyyəsindən istifadə edirəm. Təbii ki, hansı nəzəriyyəni və yaxud da ki, hansı nəzəriyyələri qeyd edəcəksinizsə, o haqda məlumatınız olmağı da vacibdir. Və yaxud da ki, deyirəm, seçim nəzəriyyəsindən, müşahidə əsaslı öyrənmədən, stimula cavab nəzəriyyəsindən, operant şərtlənmə nəzəriyyəsindən, yəni hansı ki, nəzəriyyədən istifadə edirsiniz, mütləq kanalımızdan həmin nəzəriyyənin izahına baxın və məlumatlı olun. Sinifdə təhlükəsizlik mühitini biz bunu iki cür başa düşə bilərik. Bir, mənəvi cəhətdən təhlükəsizlik, iki, fiziki cəhətdən təhlükəsizlik. Birinci nə deməkdir? Birinci şagird, yəni bizim şagirdlərimiz özünü həqiqətən də təhlükəsiz mühitdə hiss eləməlidir ki, oradan nə isə öyrənə bilsin. Məsələn, mən sizə nümunə göstərə bilərəm ki, əgər şagird qorxsa ki, müəllim səhvimdə mənim yanımda deyil və yaxud da ki, müəllim bu səhvə görə məni danlayacaq, səhv etsəm, yəni nəticəm aşağı olacaq. Təbii ki, burada sağlam psixoloji bir mühit yaratmadım. Bullying halı varsa, məni bullyinqi aradan qaldırmağa çalışmırsa, təbii ki, sağlam psixoloji mühit yaradılmayıb. İkinci fiziki təhlükəsizlikdən söhbət gedir ki, məsələn, sinifdə pəncərə sınıb, şagird də həmin pəncərənin yanında oturur və yaxud da ki, elektrik naqilin üstü açıqdır, şagird həmin o naqilin açıq olduğu hissədə oynayır və yaxud da ki, əyləşir. Fiziki təhlükəsizlik budur. Yəni şagirdin fiziki cəhətdən təhlükəlidirsə, məsələn, tok vura bilər, o pəncərə aşıb onun başına düşə bilər və yaxud da ki, parta, stul qırıqdır, şagird oradan yıxıla bilər, xəsarət ala bilər. Bunlar da fiziki təhlükəsizliklə bağlıdır. Yəni, bunu da necə təmin edirsiniz, nələrə fikir verirsiniz, qeyd edə bilərsiniz. İlk dərs gününü hər bir müəllimimiz hər hansı bir mövzuya həsr edə bilər. Təbii ki, bu mövzu ola bilər sağlamlıq qaydaları və yaxud da ki, milli qəhrəmanlarımız, bunlar haqqında danışa bilərik və yaxud da ki, yay tətilində əldə etdiyimiz biliklər və s. və s. Bu da müəllimdən müəllimə görə dəyişə bilən bir mövzudur. Keçirəm 13-ə, fiziki qüsurlu şagirdlə necə davranırsınız? Biraz kobud çıxmasın. Yəni, sağlamlıq imkanı məhdud olan şagirdlərimiz, məsələn, görməsində, nisbətən eşitməsində və yaxud da ki, qavramasında problem olan şagirdlərimiz var. Əgər desək ki, mən o şagirdi xüsusi diqqət mərkəzində saxlayıram. Bax, bu həmin o şagirdin özünü pis hiss etməsinə gətirib çıxaracaq. Həm də ki, yerdəki şagirdlərə qarşı axı biz bərabərliyi qorumadıq. Ona görə digər şagirdlərə qarşı necə davranıramsa, həmin şagirdə də o cür davranmaqla eyni təlimdə fərdiliyi, fərqliliyi təmin edirəm. Və yaxud da ki, nəzərə alıramsa, oyun keçirəndə, yarış keçirəndə, tapşırıq keçirəndə təbii ki, o şagirdimizi də nəzərə almalıyıq. Onun da təlim ehtiyacları neynəməlidir? Ödənməlidir. Hər hansı bir güzəştimiz varsa belə, onu şagirdlər hiss etmədən neynəyə bilərik? Edə bilərik. Bizdən gözləntiniz, bu suala belə bir cavab verə bilərik ki, yəni ümid edirəm ki, müsahibə mərhələsindən sizlərin də rəyi nəticəsində uğurla keçəcəm, pedaqoji fəaliyyətimə davam edəcəm. Digər mülkçilər isə pedaqoji fəaliyyətə başlayacağı haqqında müəyyən qeydlər edə bilərlər. Ümumiyyətlə, müsahibə mərhələsi zamanı məsləhət görüləndə ki, daha çox güləriz olasınız, geyiminizə, yəni bilirsiniz də, məktəbə necə geyinmək, nələrdən istifadə etmək lazımdır. Bunları da qeyd edə bilərəm və müsahibə mərhələsinə gedən zaman, səhv etmirəmsə, sertifikatlaşmada bu onlayn şəkildə həyata keçirilir. Miqlərdə əyani şəkildə xanım müəllimlərimiz makiyajdan az istifadəyə önəm verin. Bunu da bir sizə məsləhət kimi verin. Sonra sual 16. Müəllim işləməyin hansı çətinliyi var? Müəllim işləməyin çətinliyi qeyd edə bilərsiniz ki, məsələn, mən çətinlik görmürəm və yaxud da ki, görürsünüzsə, nə kimi çətinlikləri görürsünüz? Məktəbdə hər hansı bir, tutalım ki, nə götürə bilərik? Sinif otağında olan çatışmazlıqlar, məktəb mühitində olan çatışmazlıqlar, müxtəlif ailələrdən gələn uşaqlar, müxtəlif düşüncə tərzinə malik olan valideynlər, amma biz də öz pedaqoji fəaliyyətimizlə, eyni zamanda müəllim də bilir ki, öz üzərində işləyir və bütün peşəkarlığımızla bunun öhdəsindən gəlməyə həm şagirdləri, həm valideynləri, həm də təhsil sistemimizi məmnun etməyə çalışırıq bu tipdə. Yəni, mən burada verdiyim cavablar məcbur deyilsiniz bu şəkildə cavab verəsiniz. Sadəcə suala yanaşma tərzindən söhbət gedir.
Sonra 17 dərs planı nə üçün vacibdir? Yəni ümumiyyətlə plan hər bir işdə vacib olan bir meyardır, vacib olan bir fəaliyyətdir. Yəni biz əgər planımız olsa, nəyi hansı ardıcıllıqla necə edəcəm? Bunu bilirəm və yaxud da ki, gözlənilməz haldısa, bu haldan necə çıxacam? İstənilən bir işi, həm də ki, dərsi nə etmək lazımdır? Planlamaq lazımdır. Yəni B planı kimi görə bilərik. Məsələn, biz məktəbdə bu gün mən dərsimi slaydla keçəcəm, slayd yığmışam, hər şey yerində, amma gəlib dərs vaxtı işıq sönə bilər. Və yaxud da ki, nə bilim, slaydda, kompüterdə müəyyən bir problem ola bilər, işıqda müəyyən bir problem ola bilər. Yəni həmin vəziyyəti aradan qaldırmaq üçün, pis duruma düşməmək üçün bizim bir B planımızdır. Plan mütləqdir. Sual 18. Şagirdlərdə vətənpərvərlik ruhunu necə aşılarsınız? Təbii ki, bu da müəllimdən müəllimə dəyişən bir cavablanan bir sualdır. Müxtəlif cür şagirdlərdə vətənpərvərlik ruhunu aşılamaq olar. Müxtəlif hekayələr, müxtəlif videoroliklər təqdim edə bilərik və yaxud da ki, milli qəhrəmanlarımızın evinə gedə bilərik və yaxud da ki, Şəhidlər Xiyabanını ziyarət edə bilərik. Bu şəkildə özümüz məlumat verə bilərik. Bu şəkildə. Yəni cavablar müxtəlif ola bilər. Sonra 19. Hansı iş formaları var? İş formalarından da zaten kifayət qədər danışmışıq. Bilirik ki, fərdi işdir, cütlədir, qrupladır, bütün siniflədir. Bu tipdə iş formalarımız var. Daha ətraflı yenə də məlumat almaq istəsəniz, kanalımızda iş formalarının geniş izahı var. Yəqin ki, hər birinizdə iş formaları haqqında kifayət qədər məlumatınız var. Sonra birdən müəllimlər, 20-ci sual icmal qurmağı, yəni icmalı mütləq ki, həm müəllimlərin işə qəbulu, həm də sertifikatlaşma mərhələsində sizdən soruşacaqlar. İcmalı da yeni nümunəsini mütləq ki, imtahanlara qədər, yəni müsahibəyə qədər sizlərə yeni nümunə təqdim edəcəm. Düzdür, kanalımızda var, o bir balaca köhnədir. Mən sizə yeni nümunəni təqdim etməyə çalışacağam. Bu arada, əgər müsahibə dərslərimizə yazılmaq istəsəniz, qeyd olunan nömrənin WhatsApp-na yazaraq müsahibə dərslərimiz haqqında məlumat ala bilərsiniz. Müsahibə dərslərimiz canlı olaraq, yəni sizlə üzbəüz olaraq müsahibə götürməklə həyata keçiriləcək və bütün məlumatlarla, videolarla, PDF-lərlə təmin olunacaqsınız. İzahımız bu qədər. Əgər hər hansı bir sualınız qaldısa, videonun rəy bölümünə qeyd edə bilərsiniz.